Assalamu alaykum hörmətlik sabahdaşlar. Tayyibə dərsxanamıza xoş gəldinizlər. Biz bu gün İ'rab dərsimizin 14-cü dərsini oxuyuruq. Biz ilkirk saatlik dərsimizdə 15-ci və 16-cı hədisini oxuduq. Əmdə biz bu gün 17-ci və 18-ci hədisini oxuyuruq. An Abi Ya'la Şaddad ibn Aws radiyallahu anhu an Rasulillahi sallallahu aleyhi ve sellem qal: "İnnallaha kataba al-ihsan ala kulli şey. فإذا قتلتم فأحسنوا القتلة وإذا ذبحتم فأحسنوا الذبحة وليحد أحدكم شفرته وليرح ذبيحته" رواه مسلم. 17-ci hədis. Aldığın tərcüməsini qələmiz. An Nabi Ya'la Şaddad ibn Aws radiyallahu anhu an Rasulillahi sallallahu aleyhi ve sellem. Abi Ya'la Şaddad ibn Aws radiyallahu anhu den u Rasulullah sallallahu aleyhi ve sellem den rivayet qılıb Resulullah mundaq dedi: "İnna Allaha kataba al-ihsana ala kulli şey." Allah ihsanı, yani işlərini gözəl qilishni hər birini həmmə nəsəyə fərz qıldı. Bu yerdəki kataba farada mənasında fərz qıldı degan mənada. "Fa iza qataltum fa ahsinu al-qitla." Əgər sizə öldürsənlər, öldürüşünü qanda qılınlar, gözəl qılınlar. وإذا ذبحتم فأحسنوا الذبحة. Əgər sizə buğuzlasanlar, buğuzlaşını gözəl qılınlar. وليحد أحدكم شفرته. Sizlərin birinlə piçqını itdikləsin. Piçqını qada qılsın, itdikləsin və zəbihəni, yəni öldürməkçi olan qurbanlığını qada qılsın, rahatlandırsın deyildi. Qarab baxdığan bolsaq, hədisin məzmunu uçuq, yəni Allah Taala hər bir işqa gözəl qılışını qətirib qınıb, vaqiyyət gözüb qılışını pərz qılğan. Keyindəki məzmun bunu təxim izahlaydı. Əgər sizi öldürməkçi bolsanla, güzəl qınan öldürüşünü. Zəbəhə ilə qətələ, ikisinin qədər pərqi var. Qətələ öldürüdü, zəbəhə boğuzludu. Bədik ki, qətələ, quşunu yığılıb buluduğun, ya ki, bombaydığın nəsini öldürüşünün buldu, qətələ buludu. Umumi mənini özü qaldı. Zəbəhə çox, fəqat quşunu yığılıb buluduğun hayvanlarını boğuzlaşını zəbəhə deyimiz. Onda olsa biz tərkib qoyduğumuz məzmunumuz فإذا قتلتم فأحسنوا القتلة. Əgər sizə öldürməkçi bolsanlar, öldürüşünü gözəl qılınlar. فإذا deki fə istinafiyənin fəsi. İstinafiyə deyəndə nə? Adətən cümlənin başlanışı üçün bəzidə heç bir səbəbsiz fə əkilimiz və heç bir səbəbsiz bəzidə və əkilimiz. Bu istinafiyə cümlənin başlanışı üçün əkilən fə deyə qarayırıq. Bununla başqa məna verilməyidi. İzə şərt vasitəsi. Amma bu şərt vasitəsi, lakin sukun qınmaydı. Keyni kegen pillanı qanda qınmaydı, sukun qınmaydı. İzə adat şərt qeyri cazimə deyimiz. Qatıltum. Qatələ fi'lı mazi məbni, zivərgi məbni tu pa ilə. Təşrik uğrunda. Çünki bu məbni damır. Mimçu köplükünün alaməti. Fəəhsinu fə əmdi. Şunaqla qatıltum fi'lı şərtə. فأحسنوا جواب الشرط شلون جواب الشرط فأجيب كالدي أحسنوا فعل أمر مبني نمجا نون تشلشقة فعل أمر كيف كده نمن تشلشقة مبني تي نون تشلشقة وچو بمو ضمير پشك أوندا نمشقة پشك أوندا چونكو بو أحسن لگن پيلنون پايلة بيايدا القتلة بو Əhsinu deyən fiil əmrinin ki, məf'ulun besi zivər oquldu, aşqarı zivər ulan deyimiz. Onda o sələqi oxşaş bir məzmun tapşırıq birildi. Və izə zəbəxtun fəhsinu zibəxə. Bu asan, bu sələqi tapşırıq. Əmdə bizim bugün oxuyduğun ikinci hədisimiz. An Əbi Zərrin Cündub ibn Cünədə və Əbi Abdurrahman Muaz ibn Cəbəl radiyallahu anhümə an Rasulillahi sallallahu aleyhi və səlləm qal: "İttəqilləhə həythümə kunt. وأتبع السيئة الحسنة تمحها وخالق الناس بخلق حسن" رواه الترمذي. أبي ذر جندب بن جنادة وأبي عبد الرحمن معاذ بن جبل رضي الله عنهما لا دين رواية قلندة ولا رسول الله صلى الله عليه وسلم دين رواية قلندة رسول الله من دقت ده اتق الله حيثما كنت الله تنقق نادبوما الله تنقق وأتبع السيئة الحسنة تمحها يمالقة يخشلقن أعيشتو أو يخشلق أو يمالقن أجرده.
Demek bir yamanlık kalsa onun kendine yakışarak kıl. Ve halikin nâse bi hulikin hasen. Ve kişilerine güzel ahlak olan muamil kıl. Yani ki halik amil mənisi de muamil kıl. Hadisinin mezmunu mu şu? Bu hadis üç kıl mezmunu ihbarlaydı. Birisi insanınki Rabbi ile boğan alakasını. Yani insan nerede boğmuşsun Allah'tan korkuş gerek. İkincisi insanınki özü ile boğan alakasını. İnsan özü bir hatalık ötküzüp kalsa onun keyni bir yakışılık kılış arkalık. Özünü ıslah kılışı gerek. Üçüncüsü bir kişinin ki kişiler olan bu bilen muamelesini alakasını gösteriyordu. Yani kişiler bilen güzel muamele kılış. Şimdi bu hadisinin biz terkif koyduğun urun. İttakillâhe haythumâ kunt. Qarap baqadigan bolsaq ittaqi fi'li amri. Shundaq o. Mabni. Nimaga mabni? Oxiridagi kesrli harfni tashlashga mabni. Chunki buni oxiri kesrli harf bor, fi'l. Buning fa'ili cho tigida yushurun. Nima deb taqdir qilamiz? Anta. Sen qo'q, shundaq o. Alloh degan lafzul jalala maf'ulun bih. Ittaqi degan fi'l nimasi? Maf'ulun bih. Zivarlikning alomati qani? Ashkora. Haythuma bu zarf, shundaq o. Zarfu makan. Şundakla adat şert. Şert unvasıtısı bu. Bu mu kendi keken pilini sukun kalıdı. Kunte. Kunte. Kene. Kunte'deki kene nime? Pil. Teço. Kunnun paili. Kene fi'li madi şundakı naqis. Bu mubtada'ni yani özünün ismi sıkılı peş kalıdı. Haberini çoğu zevar kalıdı. Emde haythumanı adatü şer dedik şundaki o. Kuntun ço pi'li şer. Onda o cevabı şer ço. Cevabı şer taşlangan. Cevabı şer taşlangan. Bunu kanda bilimiz. Çünkü ilgir kegen kalab bilimiz. İttakillah. Mesela ittakillah haythuma kunte. Esli cümle esisi. Haythuma kunte ittakillah. Nerede bu ama? Allah'tan kork. Amde ittaqillaha haythuma kunta desek bedeki haythum adatü şer kunta fi'li şer cevabı şer ittaqilla degen bir cevabı şer keyinde ba deb qaraymız. Bunu qanday bildik? Çünkü 5-de ittaqilla degen cümle qarab bildik deymiz. Cümlenin əsası ittaq haythuma kunta fattaqilla. Onda bolsa sizlarga tapşuruqqa vadbi'a sayyatil hasanata tamhuha degen bu qurulma sizlarga tapşuruqqa berildi. Onda bolsa arkadaşlar bugünkü dersimiz Muşya'da akırlaştı. Kiler iki saatlik dersimizde görüşeyle. Esselamu aleyküm. اطلب العلم اخي فهو درب به نور به ترقى به تحيا عالما حرا فخور اطلب العلم